Əziz izləyicilər, gəlmişik Xıdırsın pilində, Xıdırsın ziyarətgahındayıq. Siyəzən rayonunda yerləşir, səhvini aramcə. Allah hamının ziyarətini qəbul etsin. Hamı gəlir ziyarət təmin edir. Xıdırsın baba ziyarətgahıdır, bu da səhvini aramcə. Çok güzel manzaralı yer ya. Gelmiş bir güzel bir dağın manzarasıdır burada. Aşağı manzaradır burada. Adətən gələnlər istirahət edir orada. Yəni orada besedkalar var, orada oturub istirahət edir. Dağlıq bir hündür bir yerdir. Dəniz səviyyəsindən hündürdür. Dəniz səviyyəsindən çox hündür. Hündür bir dənə dağlıq bir yerdir. 5 barmaq bir deyirlər el arasında. El arasında 5 barmaq bir gedir. Dini inanclara görə ziyarətgah kimi qəbul olunur. Yəni gəzməli yerlər də var burada, yəni gəzməli yerlər, amma dini inanc mənbəyi kimi qeyd olunub. Dini inanclar üçün nəzərdə tutulub bir yer. Kimin nə ziyarəti var? Gəlir burada, yəni nəzərə tutulur. Nə inanclar var? Yəni gəlir yerinə yetir. İllər yəni yerinə yetirdi. Yəni kim ürəyində arzu istəyi var, biz gəlir burada yəni ziyarətgaha. Bu dağın indi yüksəkliyinə kimi qalxacaq bu dağın. Lap yüksəkliyinə kimi. Aşağıda bir dənə cami var orada, məscid. Məscid var. Allah ziyarət sözü qəbul etsin. Kimin nə inancı, nə istəyi var, yəni gəlib burada, yəni qəbul olunur da, yəni. Amin. Dini inanc yerdir, tamam. Hələ də qalxırıb. Yüksək hələ də yüksəkdir. Dəniz səviyyəsindən çox xeylaq yüksəkdədir bu. Xıdırsın. Bu da dənizin mənzərəsidir. Daxın çox yüksəkdində qalxmışıq. Az bir şey qalxı. Yəni, nəhayət yəni yüksəkdən çəkəcəm video. Bəl, bəl, çəkdir mi? Çağırıq. Nə abi? Gür. Bu da əncil ağacıdır. Hamı niyyət eləyib, yəni düyüm var bu. Bu da dənizin gözəl bir mənzərəsidir. Peygamberin nişanesi Fatime'nin.
şeylerden biriydi. Bu tahtan bir dakika kaydıp geldi. Geri kaydı başladı. Çok əzəmətli yüksək bir dağdı. Yəni pləkənlərdən keçdi, təmir pləkənlərdən. Amma video çəkilmədim orada. Sizlərə göstərmək dəyir. Gəlmişik ziyarətimizi. Ziyarətimiz elədi, dualarımızı etdi. Allah hər bir bəndənin ürəyinə göbərsin. Hamı ürə niyyətlə gəlir. Arzu istəyə niyyətlə gəlir. Gəlmişik bir gələ bir gəsə bir yerdə. Çox yüksək bir yerdir, çox yüksəkli bir yerdir. Çox yüksəklikdədir də, yəni dəniz səviyyəsindən çox yüksəklik. Bilmir necə metr hündürlüyü var, amma çox yüksəklik. Gəzməli yerlər var. Siyazan rayonu arasında yerləşir. Allah hamı ziyarətini qəbul etsin. Amin inşallah. Allah hər birinizin ziyarətini qəbul etsin, əziz dəyicilər. Bir də bura gələn insanlar hər birinizin Allah qəbul etsin niyyətlə gəlmişiz. Allah köməyiniz olsun. Allah hər birinizin ürəyinə gəlməsin. Nə niyyət arzusu var, yəni yerinə yetsin. 5 parmaq verdi. 5 parmaq ziyarət gəldi. Bu Siyazan rayonu 5 parmaq verdi. Kimlə niyyətlə gəlir, niyyəti qəbul olsun. Bir də Allah hər bir bəndən ürəyinə göre versin. Bu dənizin... Dəniz yüksəkliyindən çoxdur. Dənizdən yüksəkliyi çoxdur. Bəzilərdə niyyət edilir. Allah hamının bağlısını xoşbəxt edəsin. Allah hər bir bəndənin ürəyinə görəsin. Elə deyə yaxşıqlar qabağına.